Salam əziz tamaşaçılar, sizinlə Misra verilişinin növbəti buraxılışında görüşməyimizə şadıq. Bu verilişimizi gözəl şairimiz, ictimai xadim Xurşud Banu Natavana həsr eləmişik. Qonağımız gözəl şair, tədqiqatçı Fərid Hüseynidir. Xoş gəlmişsiniz Fərid müəllim. Çox sağ olun, təşəkkür edirəm. Fərid müəllim, Xurşud Banu Natavan haqqında çox yazılar yazılıb. Şəxsiyyəti barəsində müəyyən qədər məlumatımız var, təəssüratımız da var. Bəli. Amma siz elə bir iş görmüsünüz ki, biz öz dövründə onun nüfuzunun miqyasını təyin edə bilirik sizin gördüyünüz iş vasitəsilə. Ona həsr edilmiş şeirləri yığmışsınız bir yerə və bu şeirlərin də 50-dən çoxu öz dövründə yazılıb. Bəli. Bu kitabı istəyərdim tamaşaçılarımıza göstərim ki, istəsələr şəhərimizin kitab dükanlarından ala bilərlər. Xurşud Banu Natavana həsr edilmiş bütün şeirlər və poemalar bu kitabda əksini tapmışdır. Biz bilirik, xeyriyyəçi olub, mesenat olub, şair olub. Bir mahalın, bir şəhərin, demək olar, abirçəy olub, rəhbər olub, böyük işlər görüb. Amma yenə də bir xanımdır bu və o dövrdə bu nüfus sahibi olub ki, bizə o dövr haqqında elə məlumat verirlər ki, o dövrdə xanımları istismar eləyirlərmiş, incidirlərmiş filan. O dövrdə sizin indi bir araşdırması kimi bizdən daha çox yaxın olmuşsunuz Bəşidon şəxsiyyətinə. O dövrdə bir xanımın bu dərəcədə nüfuzda olmağı onun üstün fəzilətlərindən irəli gəlirdi təkcə. Yoxsa bizə öz tariximiz və mental dəyərlərimiz haqqında yanlış məlumat veriblər. Bəlkə heç bizdə qadını o qədər də sıxmaq, boğmaq olmayıb. Təbii ki, 19-cu əsrə nəzər salanda günümüzün qadınları ilə müqayisə olunmaz dərəcədə azadlıq məhdudiyyətləri vardı. Amma bu, böyük istedad sahiblərinin, Allahın, belə deyim, yaradıcılıq qabiliyyəti ilə zinətləndirdiyi insanlar qadın və kişi olmasından asılı olmayaraq zamanın qabaqlayırlar və dövrün nəbz çırpıntısını dəyişirlər. Onlar özlərinə qədər olan o nəbz çırpıntılarını elə bir şəkildə dəyişirlər ki, onlardan sonra gələn sıra-sıra nəsillər artıq başqa reallıqların adamına çevrilirlər. Və məsələn deyim, deyək ki, Cumhuriyyəti nəzərə salırıq, Cumhuriyyəti və indiki Azərbaycanı. Cumhuriyyət olmasaydı, indiki Azərbaycan bu cür ola bilərdimi? Hər halda bir ərazi yaradıblar, dövlət quruluşu, bayraq və s. Yəni, o əvvəldə olan, əvvəldə görülən işlər bugünün reallığını yaradır. Xurşud Banu Natavan da öz obrazı ilə, gördüyü işlərlə, o sizin dediyiniz fəziləti ilə birgə bugünün azad qadının yaradıblar. Onlara olan o tənələr, onlara atılan çirkablar, onların sinəsini verdiyi bəlalar gətirib bugünlərim artıq Azərbaycan qadınını rahat, hür, demokratik deməli, mühit içərisində yetişmiş bir qadın nümunəsinə çevirib. Əlbəttə, demək olmaz ki, Xurşud Banu Natavanın dövründə başqa azad qadınlar yox idi, onların yeganəsi Natavan idi. Bu, yanlış fikir olar. Məsələ ondan ki, Natavan dövründə də azadlığa can atanlar var idi və yaxud öz nisbi azadlığını təmin etmiş qadınlar var idi ki, deyək ki, onlar onlara təmin olunmuş azadlıqlarla kifayətlənirdilər və bəslərin götürürdülər. Amma Xurşud Banu Natavan artıq ictimai müstəvidə və eyni zamanda bir şair kimi, yazıcı kimi, idarəçi kimi, mesenat kimi və s. daha böyük müstəvidə öz azadlığını təmin etmişdi. Məsələn, Məhsətini biz götürürük ya Səfəvi saraylarındakı azad ruhlu qadınları götürürük. Onlar da bir yol keçmişdilər. Onların da keçdiyi yoldan sonra deyək ki, Natavan yaranmışdı ya xanlıqların başqa belə deyim, dövrlə aktual ayaqlaşa bilən işlərini görən insanlar yaranmışdı.
Natavansa sadəcə o özündən əvvəlki xanımlardan daha çox dərəcədə fərqləndirən o idi ki, o həm ədəbi həyatda, həm ictimai həyatda, həm siyasi həyatda, həm də məişət həyatında bütün bunların hər birinin önündə dayanmağı bacarırdı. Məsələn, siyasi həyatı belə idi ki, Usmiyevlə ailə həyatı qurmuşdu, özü xan qızı idi, ondan başqa, belə deyim, saray idarəçisi idi. Məişət həyatı belə idi ki, tikmə məktəbi yaratmışdı, ondan sonra mədrəsə tipli məktəb formalaşdırmışdı və orada artıq o məişətin içərisindən çıxan qadınları dəyişirdi, başqalaşdırırdı, onların gözünü açırdı, onları zəngin dil bilikləri ilə, belə deyim, təmin eləyirdi. İctimai həyatı ondan idi ki, o su çəkdirirdi, buzxana inşa elətdirirdi, Bakının o giriş yolundakı məlum yolu saldırırdı və s. İctimai işləri özü görməklə başqalarını da bax saldırırdı, sövq eləyirdi insanları və yaxud eyni zamanda məclisi üns, bir ədəbi hadisə kimi əslində sonralar Avropada yaranmış bu master klasların bir başqa forması idi. Onlar həm bir-birlərindən öyrənirdilər, həm daha əvvəlkilər təcrübələrini bölüşürdülər. Eyni zamanda onların yaş dövrünə baxsaq, indi hamısı bizə klassik kimi görünür, amma orada elə o məclisinizdə elə şairlər vardı ki, birinin 27 yaş vardı, birinin 29, o dövrün cavan şairləri idilər. Onlar gəlirdilər orada, öyrənirdilər həm də. Və eyni zamanda bir ədəbi məktəb formalaşdırırdılar, bir Avropa tipli bir düşüncəni yaradırdılar və bütün bunların hər birində Natavan öndə idi. Qaldı ki, bir məsələn, kimsə deyir ki, müəyyən imkanları vardı Xurşud Banu Natavanın və o imkanların insanlar ətrafına toplaşırdılar. Belə bir məsələ var ki, məsələn, Qasım bəy Zakiri, Fənanı və digərlərini və yaxud Yüzbəşovu və digərləri, bunlar həm də satirik ruhlu şairləri idilər. Bunlar heç dövrün bəylərinə, xanlarına boyun əyməyən, onların, belə deyim, ülgüləri ilə hesablaşmayan adamlar idi. Bəs nə baş verir ki, Xurşud Banu Natavanla diz-dizə oturmağa razılıq verirdilər? Natavanın özündə bir qadın kimi, bir insan kimi insanları xoş fikir doğururdu həmişə, insanlarda xoş fikir doğururdu və bu caziblik insanları vadar eləyir ki, ona nitqindəki inandırıcılıq, onun şeirlərinin gücü, ictimai həyatda özünün örnək verməsi və biri var ki, xeyirxahlıqdan danışırsan, biri də var ki, 32 kilometrlik su çəkdirirsən, biri var ki, məsələn, təbiətin gözəl olmağından danışırsan, biri var bağ saldırırsan, biri var təhsilin vacib olmağından söhbət açırsan, biri var mədrəsə açırsan, məktəb yaradırsan, tikmə nümunələri yaradırsan və bunların hamısında əməlləri danışır. Bəli. Yəni, özün örnək qoymasan, o yaratdığın örnəklərini danışmaqla o təbii ki, olmur, bilirsiniz. Ona görə bütün bu sferaların hər birində öndə dayanmağı, sinəsini qabağa verməyi bacarırdı və işlərin də hamısının öhdəsindən gəlirdi. Və ona görə də təbii ki, onu qəbul eləməyənlər vardı. Nüfuzu get-get artıq Qarabağın miqyaslarını aşırdı bütün ölkə içərisində. Natavana yazılan nə qədər məktublar var. O məktubları, məsələn, Axındovun məktubu deyək ki, oxuyursan orada Natavanın Axındov Avropa tipli bir adam, ikincisi dünyanın çox böyük ziyalılarını dövlət xadimləri ilə oturub durmuş, onlar tərəfindən mükafatlandırılmış bir adam. Natavanda dərin zəkanı, qüdrəti görməsəydi, Natavandan o dərəcədə nəcib davranardımı, onun talihi barədə, ümumiyyətlə Qarabağın talihi barədə o tipli məktublar yazardımı, təbii ki, yox. Və bütün bunlar onun, yenə deyirəm, yəni fitrətində bir başrolda olmaq nəsibi var idi. Yəni,
ədəbiyyatda da belədir. Şairlər, yazıçılar var ki, onların taleyində fragmental qəhrəmanlıq yazılıb. Məsələn, adam 80-ci illərdə məşhur olub, bu gün yoxdur. Adam 70-ci illərdə məşhur olub, kitabları da çıxıb, yüksək tirajla, o dövrün adamları ilə ayaqlaşan səviyyədə olub, indi yoxdur. 30-cu illərin repressiyası dövründə, məsələn, elə o adlar içərisində elə adamlar var ki, onların repressiyası nə Cavidin, nə Müşfiqin, nə Əhməd Cavadın repressiyası sadəcə o burulğanın içərisində əriyib itiblər. Yəni, elə insanlar var onların taleyinə baş qəhrəman olmaq yazılıb. Natəvan da o dərəcədə, yəni, çox az adam var ki, bir sıra sahələrdə bu qədər uğurlu ola bilər. Və o baxımdan da ona diqqət vardır. Başqa bir məsələni də deyim. Bu, o diqqət mərkəzində olmaq, o içindəki enerjini başqa əsrlərə ötürmək də var. Elə adam var ki, öz dövründə o enerji onunla bitib qutarır şair. Şair də var ki, o enerjini başqa dövrə ötürür. Və başqa dövrə ötürdüyünə görə, hər yenilənən nəsil o enerjini alır və ona qaytarır. Necə? Məsələn, deyək ki, 20-ci əsrin əvvəllərində, 19-cu əsrin sonlarında, 18-ci əsrində böyük bir qismi Füzuliyə nə qədər nəzirələr yazılırdı. Hələ, o yaxın dövrü demirəm, çünki onda daha hələ o cazibə daha qüvvətli idi. Xurşid Banu Natəvanın da vəfatından sonra nə qədər ona şeirlər həsr olunub, poemalar həsr olunub. Və bütün bu mövzuların şairlər işləyərkən görürsən ki, hələ də ondan həm ilham alırlar, həm həyatından ilham alırlar, həm örnək əməllərindən ilham alırlar, həm də bir personaj kimi Natəvandan yazmaq onlar üçün maraqlıdır. Məsələn, təkcə Natəvanın, məsələn, hər bir şeylə şair taleyi olan bir adamdır. Deyək ki, məsələn, heykəlinin əsir alınması ermənilər tərəfindən. Əsir götürülmüşdü, aparılmışdı Tiflisə, sonra bizim deməli hakimiyyət dövlət nümayəndələri ondan xəbər tutmuşdular. Deməli, ümumilli liderə xəbər vermişdilər ki, belə bir məsələ var və o da dərhal o heykəllərin gətirilməsi ilə bağlı göstəriş vermişdi və demişdi ki, onları ermənilər pul müqabilində bizə satmaq istəyirdilər. Yəni, onlar bu tipli belə ikrah doğrucu əməllərdən, amma dövlət başçısı da heç nəyi əsirgəmədən o çətin bir dövrdə heykəlləri alıb gətirir. Və heykəl neçə il burada İncəsənət Muzeyinin həyətində saxlanıldı. Sonra İlham Əliyevin Şuşaya ilk səfəri vaxtı yanvar ayına təsadüf edən ilk səfərində yenidən qaytarıldı öz vətəninə və bu da bir taleydi, bu da bir şair taleydi, bu da onun heykəlinin taleydi. Yəni, başqa bir analoji fark yoxdur ki, heykəl əsir götürələr, heykəl əsirlikdən daha öncə xilas ola, sonra heykəli müvəqqəti yaşadığı bir yer ola. Özə satanda olar, elə biliblər hansı kolleksiyonerə satırlar, bilməyiblər Azərbaycan alır. O vaxtda elə çıxmışdı mətbuata. Deyib, bilməm nə dərəcədə düzgündür bu, məlumat düzgün deyil. Bəli, onlar təbii ki, pul müqa, amma bilsəydilər də satardılar, çünki onlar Qarabağa, yəni Natəvanın heykəlinə dəmir tullantısı kimi baxırdılar. Onlar üçün, yəni hansısa bir dəmir qapını satmaqla Natəvanın heykəlini satmaq bir mahiyyət kəsb eləmir. O bizim üçün... Amma bizim üçün bir abidədir, ola sübutda axı Natəvanın. Bəli, bəli. Şəxsiyyəti, Natəvanın şəxsiyyəti Qarabağın, Şuşanın, Azərbaycanın olduğuna, Azərbaycan şəhər olduğuna bariz sübutdur. Bəli, həm də heykəlin ilkin yerləşmə yeridir ki, əzəli yeri, heykələ qarşı vandallıq aktarı da vardı, birinin barmağını sındırmışdılar, birinin üzü təhqir olunmuşdu və s. ki, o faktlar da göstərir ki, onların mədəni abidələrə vurduğu ziyanı göstərirdi. Yəni, bu da bir şair taleydi, bu da əlbəttə ki, naçan bir taleydi, amma hər halda bu da bir ədəbiyyata mövzu verir və o kitabda bir böyük hissə var, güllələnmiş büstlərlə bağlı. Onlara şeirlər həsr olunub, poemalar həsr olunub, onu kitabda ayrıca bir bölmə kimi vermişik, o yaralı heykəllərlə bağlı. Və Azərbaycan ədəbiyyatında artıq yeni bir
belə deyim, sözmü deyim, ya termimi deyim, yarandı. Yaralı heykəllər. Yaralı heykəl deyəndə Bülbülün, Üzeyir bəyin və Natıvanın heykəli göz önünə gəlirdi. Yəni, mövzumuzdan yayınmadan qayıdıram sizin sualınıza ki, bütün bunlar onun bir şair taleyindən xəbər verirdi ki, həmişə ədəbiyyata yaradıcı öz dövründə də, eyni zamanda özündən sonraki dövrdə də mövzu olmağı bacarıb. Film çəkilib, ondan sonra bilirsiniz ki, son dövrlər Natavan tamaşası nə qədər yeni səhnə quruluşları ilə təqdim oldu və s. Yəni, Natavan obrazı həmişə Azərbaycan insanı üçün əziz bir obraz olub, onun ağrılı taliyi və s. Ondan dəfələrlə film də çəkmək olar, şəxsi həyatını başqa müstəvidə səhnələşdirmək də olar. Yəni, hesab edirəm, Natavan həmişə Azərbaycan ədəbiyyatında aktual bir mövzu kimi olacaq. Xüsusən də ki, Şuşanın bizə bu qədər əziz olduğu, Şuşanın bizim üçün bir mədəniyyət paytaxtı olduğu, ondan başqa Şuşanın bizim üçün bir torpaq, bir ərazidən daha çox mənəvi müstəvi olduğu zaman içərisində həmişə Xurşud Banu Natavan doğma bir mövzu olaraq qalacaq ədəbiyyatımız üçün. Qeyd elədiniz ki, Xurşud Banu Natavanın nüfuzu şairliyinə irəli gəlməyib. Mən belə anladım sizin də. Yəni, həm də şairliyindən irəli gəlib. Yəni, bir sıra burada sadaladığım məqamlar kompleks şəkildə Natavanın o sabit bütöv obrazını yaradıb. Bir də qeyd elədiniz ki, onun tənqidi yanaşanlar da olub, biraz paxıllığını çəkənlər də olub. Onlardan biz bilirik nələrsə yazıblar. Onlardan hansıları dərc eləmişsiniz bu kitabda, hansıları çıxdaş eləmişsiniz? Yox, ona həzvləri dərc eləməmiş. Əsas o bilirsiniz, Asinin deməli, həzvi var, amma ona cavablardan bir neçəsini daxil eləmişik kitaba. Deyək ki, Seyid Əzimin, Fənanın və digərlərinin. Bilirsiniz, onu kitaba daxil eləmək, təkrar o səhvi bir daha, deməli, o çirkabı bir daha yaymaq deməkdir. Əlbəttə, o mənbələr əlçatan mənbələrdir, dərc olunub, kimsə istəsə tapa bilər. Amma o tarixi Natavanın tərcümək halına baxdıqda, ona atılan böhtanların maddi səbəblərini görürük. Yəni, adamların umacaqları olub, onunla ailə həyatı qurmaq istəyən adamlar olub, onlara Natavan yox deyib və həmin adamlar da o dövrün belə deyək ki, pula boynayan insanlarını onu ləkələməklə, sadə bir insanla ailə həyatı qurmasını onun mənfi xüsusiyyəti kimi qələmə verməklə və yaxud xan nəslindən olmayan ilk həyat yoldaşı ilə bağlı deməli, məsələləri qabartmaqla, sonra ikinci həyat yoldaşından 6 övladı dünyaya gəlmişdi. Ona bağlı irad tuturdular ki, yəni sən artıq böyük oğlum var, bu balaca-balaca uşaqları neynirsən və s. Eyni zamanda öz oğlunu öyrədib ona qarşı çıxardırdılar və s. Bütün bu təziklər hamısı süni şəkildə təşkil olunurdu onu bezikdirmək, usandırmaq üçün. Natavansa öz həyatını, öz idealları belə deyim ki, yolu ilə, cığırı ilə qururdu və onlardan o başa düşürdü ki, arzuların dalınca getməsi o insanların onu arzuladıqları şəkilə düşməsindən qat-baqat yaxşıydı. Ona görə də Natavan o böhtanlardan təbii ki, sarsılırdı. Çünki bilirsiniz, bu böhtan elə bir məsələdir ki, biri inanmırsa, biri inanır, ya beşi inanmırsa, birinin ağlına batır və yaxud düşmənimin düşməni mənim dostumdur məntiqi ilə o tipli adamlara da havadar çıxanlar olur. Düşmənəm, sənə haqdan danışa da bilərəm. Bəli, bəli. Ona görə insanlar fikirləşir, Natavana qarşı atılan o çirkab idi ki, istəmədim ki, o çirkabın suyu bu kitaba da sıçrasın və ona görə də mən onu daxil eləmədim. Amma bu yaxınlarda mən bir yazı yazmışdım. Bilirsiniz ki,
Fransada Natəvan heykəlinə qırmızı boya atmışdılar. Və mən bir yazı yazmışdım ki, sağlığında ona qara boyalar atırdılar. İndi isə qırmızı boyalar atırlar. Və yenə də o düşmən mövqeyinə atılan o boyalar idi ki, sanki o boyaları Natəvanın həm sağlığında özü də öyrəşmişdi. Sonra isə heykəlinin başına gələn iki hadisə, bir dəfə erməni əsirliyində olması, bir dəfə Fransada o erməni pərəslər tərəfindən heykəlin ləkələnməsi və s. göstərilir ki, ona qarşı təqiblər bu və ya digər formada davam edir. Və biz də həmişə onlara qarşı çıxmalıyıq, o təqiblərə qarşı, onu qorumalıyıq, ona qarşı atılan o çirkabları həm təmizləməliyik, həm də atılmamasına şərait yaratmalıyıq. Dövlət çox ciddi münasibət bildirdi Natəvanla bağlı, çox ciddi mövqe qoydu ortaya və bunu sadə bir, belə deyim, bələdiyyə müstəvisində həll olunacaq bir məsələ yox. Azərbaycan mədəniyyətinə qarşı törədilmiş bir akt kimi diqqət çəkdi və çox doğru da elədi. Çünki bilirsiniz, dünyanın dörd bucağında Azərbaycanın görkəmli adamlarının heykəli var. Bir ölkədə Üzeyir Hacıbəyovun, bir ölkədə Füzulinin, bir ölkədə Nizaminin, neçə ölkədə Nizaminin, Əhməd Cavadın və digərlərinin heykəli var. Əgər biz o mədəniyyət abidələrinə biganə olsaq, onda istənilən ölkədə bu terror aktları təkrarlana bilər. Bu mənəvi terror aktları təkrarlana bilər və buna qarşı Azərbaycan hökumətinin mövqeyi çox sərt oldu. Dözmədilər, fikirlərini bildirdilər və ziyalıların da həqiqətən həmrəyliyini gördüm. Mən sevindim. Və qayıdıram sizin sualınıza bir daha. Və onları biz daxil eləmədik. Çünki onlar Natəvanın dövründə də böhtan xarakterli idi, əsassız idi və təşkil olunmuş tənqid idi. Biri var ki, məsələn, elə tənqidlər ola bilər ki, onun həm də əsaslı tərəf ola bilər. Çünki bütün insanlar axı bütün tərəfləri ilə yaxşı deyil, onların da müəyyən səhvləri ola bilər və yaxud başqalarına yaxşı olan insan kimlərə səbəb ola bilər və həmin insanlar haqlı tənqidlərini bildirərlər. Əgər elə bir hal olsaydı, tarixdə müzahansa elə bir dəqiq detallar qalsaydı ki, Natəvan asi münasibətlərinin o dərəcədə kəskinləşməsinə, şəxsi xarakteri daşımasına, onda əlbəttə onu daxil eləmək olardı ki, qoy tərəzinin gözlərini əyməyək. Natəvanı həm o şəkildə tanısınlar, həm bu şəkildə. Amma ona ehtiyac yox idi, çünki o sağlığında da böhtan məzmunlu idi. İllər keçib, yenə də onu oxuyanlarda ikrah doğurur. Fərid müəllim, çalışırdım birlikdə Natəvanın az bilinən tərəfləri bilinsin. Çünki biz şairlərin yaradıcılığını tanıyırıq, oxuyuruq. Amma həyatı ilə sırf o dövrə gedib, sizin suallara, cavablarınıza da fikir verəndə gördüm ki, özünüzü o dövrün adamlarının yerinə qoyub düşünməyi bacarırsınız. O nəzərlə baxa bilirsiniz. Ona görə çalışırdım ki, nisbətən Natəvanın şəxsiyyəti barəsində, həyatı barəsində danışaq. Amma istəyərdim yaradıcılığına da toxunaq. Ən azı şəxsiyyətini nisbətən tanıyan adamın yaradıcılığına münasibəti də bir fərqli ola bilər. Üslubu ilə bağlı istəyərdim danışasız. Natəvanın yaradıcı üslubunda nə yeniliklər var idi, nə fərqlər var idi digər qadın şairlərdən, elə kişi şairlərdən də. Onun bir ustadlıq səviyyəsi nə dərəcədə idi ki, bir şeir məclisinin sədri idi. Yoxsa təkcə təşkilatçılıq qabiliyyətinə görə idi bu? Yox, Natəvana yazılan ayrıca nəzirələr var. Biz o nəzirələrə baxanda görürük ki, Natəvan sözünü nə dərəcədə vacib bilirlər ki, şairlər ona nəzirə cavab yazmağı özlərinə rəva bilirlər. Çünki bu nəzirə elə bir məsələdir ki, məsələn, kim kimə nəzirə yazır? Deyək ki, Nəvai Nizamiyə nəzirə yazır. Deyək ki, Füzuli Hafizə məsələn nəzirə yazır. Və yaxud Seyid Əzim Füzuliyə nəzirə yazır. Yəni, nəzirə həmişə daha üst şair bildiyin insana nəzirə yazırsan. Bəli.
onun elə bir ki, o fikrinin davamını gətirirsən, qüvvətləndirirsən, o fikri öz həyatının da içərisində hiss edirsən, o fikrin əlavəsini edirsən. Yəni, Xurşid Banu Natəvanın yaradıcılığı bu dərəcədə əsas sayılır. O dərəcədə zövq verməlidir şairə, şairə ki, bu təbə gəlsin. Bəli. İkincisi, o dövrdə artıq bu 20-ci əsrin başlanğıcındakı mütəşəkkilləşəcək dirin arınması prosesi əslində ədəbi məclislərin içərisində gedirdi. Onların bir qismi, yəni heca ilə əruzun arasında var gəl eləyirdilər və artıq Azərbaycan türkcəsində daha çox söz istifadə eləyirdilər. Eləcə də Natəvanın qəzəllərinin çoxu anlaşılan qəzəllərdir. Eyni zamanda Natəvanda qadınlara xas bir xanımlara əlamət olan bir zərif xitablar var idi. Çünki adətən bu qəzəl janrı elədir ki, burada çox az halda şairin cinsi məlum olur. Bəzən xanım şairlər elə müraciətlər eləyir ki, bilmirsən onu bir şey. Və yaxud əksinə də ola bilir. Deyək ki, məsələn, Qətran Təbrizinin elə mətiyələri var ki, sultana yazdığı. O mətiyələri oxuyarkən elə bilirsən ki, bunu bir qadın bir kişiyə yazıb. Məsələn, sultanın dodaqlarını, öpüşünün cazibəsini və yaxud hərəkətlərinin əzəmətini ifadə edən. Oradan sonda Qətran Təbriz sözünü götürsən, bilməzsən ki, bunu bir kişi yazıb və yaxud kişi cinsinin nümayəndəsi yazıb. Eyni şeydə qadınlara xas idi. Deməli, məsələn, Gövhər ağanda deyək ki, əgər oxusa o Natəvan qədər seçilmir. Amma Natəvan artıq deməli, o qadın ismarıcılarını, qadın xitablarını ədəbiyyata, ədəbiyyatda qüvvətləndirdi. Və eyni zamanda ona yazılan nəzirələr və ona xitablar artıq bir xanımı olunan xitablar kimi idi və onun əks sədası sonraki dövr ədəbiyyatımızda da özünü göstərdi ki, yəni o incə ruhu olunan xitablar Natəvanın həm də bir obrazını formalaşdırdı. Və bu da Natəvan haqqında yazılan əsərlər də özünü tapdı. Və Natəvanın qəzəllərini oxuyanda, ayrı-ayrı şeirlərinə baxanda onun püxtə bir şair olduğu, müəyyən yol keçdiyini görürük. Eyni zamanda o ictimai bəlaları fərdi müstəvidə yaza bilirdi. O incitmələr yalnız Natəvanın şəxsinə sahib yönəlməmişdi. Həm də Qarabağın idarə olunmasına yönələn məsələlər idi və bu məsələlərin fonunda Natəvan o ictimai bəlalara sinə gərib onun şəxsi faciəsi kimi qələmə ala bilirdi və bunu qəzəllə yazırdı. Eyni zamanda onun oğlunun ki, deyirlər Natəvanın evindən böyük var dövləti götürüb getmişdi. Güman olunur ki, onun sandığından həm də Natəvan o qızılların sandıqda Natəvanın əl yazmaları var idi və onlar da təbii ki, itib batmışdı bu barədə də bəyən məlumatlar var ki, oğlu ehtiyat eləyir ki, gələcək içərisində Usmiyevdən olan oğlu Natəvanın bütün varidatının əsas hüquqi varisi ilə oluna bilər. Ona görə o sərvətin bir hissəsini götürür və Natəvanın müflisləşməsinə də səbəb əslində o olur. Amma oradakı təbii ki, qızıllar xərclənib gedib və yaxud onlar heç bu gün bizi düşündürmür. Amma o düşündürən odur, adam ağırdan odur ki, bəlkə Natəvanın artıq yetkinlik dövrünə aid olan o əsərlər ki, var idi. Artıq o həyatın hər üzünü görmüşdü, ayrı-ayrı ölkələri görmüşdü, yaxın ölkələri və s. Bütün o təcrübədən çıxan yetkin dövrün məhsulları necə ola bilərdi? O baxımdan çox maraqlı məsələlər var. Bu yaxınlarda biz bir kitabda hazırlayırıq. Sağalan Büstlər adlı Üzeyir bəy Natəvan və Bülbülə aid şeirlər toplularından onlara yazılan, Natəvana yazılan nəzirələr və s. Eyni zamanda o kitabda rəsm əsərləri yer alacaq. Və biz o rəsm əsərlərini toplayarkən bir yerə gördük ki, Natəvanın təsviri sənətdə necə parlaq bir obrazı var. Azərbaycan rəssamları dönə-dönə ona
müraciət eləyib. Eyni zamanda, məsələn, Natəvandan qalan o rəsim əsərləri ki var, gül dəftəri, ayrı-ayrı Şuşaya aid rəsim əsərlər, Şeyx Şamilin evinin modelini çəkib özələri ilə və s. Bütün bunlar, deməli, Natəvandan təsviri sənətdəki də obrazını formalaşdırır ki, təsviri sənətdə Natəvana aid yüzlərlə rəsim əsəri var. Eyni zamanda Şuşaya aid olan o rəsim əsərləri də onlar. Və Natəvan həqiqətən də püxtə bir şair idi, qələmi ilə orta əsr ədəbiyyatlarını bilirdi, bir neçə dil bilirdi və o dövrün əl yazmalarının onun üçün əl çatan idi. Şəxsi ev kitabxanası var idi və bütün artıq o dövrdə siz bilirsiniz ki, şərq şairlərinin belə bir adət var idi ki, onlar orta əsr ədəbiyyatı mükəmməl bilmədən yazmırdılar. Yazmırdılar və onların görüşlərində o dövrdə hansısa mənbəni dəqiqləşdirmək üçün əl yazma yox idi. Hər şeyi yaddaşda saxlamalıydın. Yaddaşda saxlamalıydın və sənin özünü sübut eləmək üçün ən böyük qüdrətin əzbər ola bilərdi. Bu, Sovet təhsil sistemindən çox sayılı mənfi miraslar da qaldı yaxşı cəhətləri ilə. Bir şey də bizə miras qaldı ki, əzbərçiliyi bizim gözümüzdən saldılar. Əzbər sözünün bir neçə dildə, mən 5-6 dildə sətri tərcüməsinə baxmışam ki, əzbərləmək sözü nə deməkdir? Əzbərləmək sözünün mənası ürəkdən öyrənmək deməkdir. Bir neçə dildə bu təsadüf olan məzdə deməli insanlar bu sözü o sözün bir belə deyim təsəvvürdəki mənası var, bir də dildə işlənmə. Deməli alt qatdakı mənası ürəkdən öyrənməkdir. Bu gün məsələn deyirlər insan nə qədər çox şey əzbər bilirsə, dəqiq bilir deməli həm də. Məsələn hansı yerlərin ərazisini, hansısa deməli, adam adlarını dəqiqliklə, hərif səhv etmədən bilirsə və s. Görürsünüz, indi ən adi şeylərdə insanlar öz yaddaşına etibar eləmir, dərhal girir, telefondan baxmalı olurlar və s. İnsan öz yaddaşına hər addımda etibar eləməməyi öyrənir indiki dövrdə. Amma o dövrdə əgər sən ədəb məclisə gəlirdinsə və axşam da orada söhbət açılacaqsa Füzulidən, Nəvaidən, ondan sonra Xaqanidən, sən onlarla bağlı bilgiləri sübut eləmək üçün, onların yazacağı nəzirələri və s. ancaq əzbər bilməliydin. Ancaq əzbər, çox nadir hallarda sən yeni yazdığın qəzəli kağızda gətirə bilərdin. Və bütün bunlar Natəvan çox böyük, onunla bağlı yazılan yazılardakı böyük yaddaşı var idi o dövrün əksər şairləri kimi ki, o yaddaşında onun böyük savadından xəbər verirdi. Və bütün bunlar da o savad, o dil bilgiləri, o əhatəli, ondan başqa böyüdüyü ailənin Qarabağdakı digər əlyazmalara əllərinin çatması və s. Natəvanı püxtə bir şair kimi yetişdirmişdi və təsadüfi deyildi ki, o dövrün məşhur şairləri, yazıcıları onun ətrafına toplaşmışdılar və necə ki, kənarda o savadsız adamlar üçün Natəvanı bir ictimai adam kimi qəbul eləmək çətin idi. O dövrün şairləri üçün də çətin idi ki, bir xanımı özlərinə rəhbər kimi qəbul eləyələr və yaxud bir məclisin rəhbəri kimi qəbul eləyələr. O da çətin idi. Amma bütün bunlara baxmayaraq, Natəvanın sözü, fikri, insanlara sirayət etmə, təsir gücü elə idi ki, onlar Natəvana inanırdılar və bu inandırıcılıq gücünə görə də gücünün də mənbəyi onun şeirləri idi, savadı idi. Orta əsr ədəbiyyatına və o dövrə xas dini bilgilərə sahiblənmək idi ki, onu bir ədəb avtoriteti kimi qəbul edirdilər və bundan narahatlıq keçirmirdilər. Bir də mənəvi cəhətdən nə dərəcədə zəngin olduğuna toxundunuz. Bu onu xarizması da bəlkə bundan irəli gəlib bu insanın. Qeyd elədiniz ki, o ona ictimai müstəvidə atılan daşları, edilən haqsızlıqları
özü üçün daxili aləmdə şəxsi müstəviyə çevirib şeirə çevirə bilirdi. Bu əksər insanlarda əksinə olur. Məsələn, şəxsi müstəvidə birini incidirlər, xətrinə deyirlər, diqqətsizliyi göstərirlər. Biz hər gün demək olar bu hadisənin şahidi oluruq, bir çox yazarlardır ki, onlar öz faciələrini ictimai müstəviyə daşıyırlar. Deyirlər, məsələn, ölkədə qədrin bilən yoxdur, ziyalının və yaxud yazısının, mən belə bir insana, mənim qədrim bilinmir, bu cəmiyyət mənə anlamır, mən dahiyəm filan. Amma görünür ki, Natavan kimi sinəsini xalqına görə sipər eləmiş bir insan, var dövlətini xərcləmiş, elmini, savadını sərf eləmiş bir insan, xalqa minnət qoymaq əvəzinə, əksinə, xalqın ona atdığı daşları bir növdəyə şəxsi faciəsi kimi qəbul edib öz daxilində. Elə onun nə də qəribə bir taleyi var idi ki, nə də bəxti gətirirdisə, həmin şeydə də bədbəxtçilik tapırdı. Məsələn, deyək ki, xan qızı kimi doğulmuşdu, 13 yaşında atasını itirmişdi. Deyək ki, ailə sərvətini və yaxud o dövrün o çar quruluşu içərisindəki idarəçilikdən baş çıxarmaq üçün həm digər səbəblərdən Usmiyevlə ailə qurmuşdu, o bir toxunulmazlıq pərdəsi yaradırdı. Sonra Usmiyevlə izdivac Natavanın bəlasına çevrildi. Deyək ki, uşaqları çox dünyaya gəlmişdi, ailə övlad sevincləri yaşamışdı və s. Sonra 17 yaşlı oğlu vəfat eləmişdi, ondan böyük kədərə qərq olmuşdu. Sonra, məsələn deyim, bir baxımdan onu şanslı hesab eləyirlər ki, deməli, ailənin tək qızı kimi dünyaya gəlmişdi və bu da artıq bütün sərvətləri onun yiyələnməsi deməkdir. Amma onun, bilirsiniz də, iki deməli, qardaşı olmuşdu və onlar çox erkən yaşlarında vəfat eləmişdilər. İbrahim Xəlil və İbrahim adlı. İbrahim Xəlil vəfat eləyəndən sonra ikinci oğluna da İbrahim adı qoyurlar, qardaşına daha doğrusu. O da vəfat edir və artıq o ailənin görürsüz tək övladı kimi doğulmaq əslində qardaşlar olsaydı Natavana o qədər də tənə gəlməyəcəkdi. Sonra öz şəxsi övladlarının o şəkildə vəfat eləməsi və nəhayət deyək ki, öz sevgisini tapması, Seyid Hüseynlə evlənməsi, yenə də ona atılan tənələr, tənə oxları və digər şeylər onun bəlasına çevrildi. Qaldı, deməli, o mesenatlıqla bağlı məsələlər. Məsələn, o bir işi yarımçıq qoyanda təbii ki, sevmirdi, çünki həmişə istədiyini eləmişdi. Amma o sərvəti əldən çıxandan, müflisəsəndən sonra söz verdiyi işləri vaxtında eləyə bilmirdi deyə bir neçə qəzetdə, deməli, Natavanın mülklərinin satışa çıxarılması ilə bağlı elanlar gedirdi. Təsəvvür edin, həmişə adı xoş işlərdə hallanan, həmişə bu mülklərlə bağlı insanlarda həsəd olan mülklər sonra bəla mənbəyinə çevrilir. Ümumiyyətlə, bütün nemətlərin həm də Tanrı bəla tərəfin yaradıb da gərək insan verilən nemətlər sonu xeyirlə bitə. Bu baxımdan yenə deyirəm, mən onun həyatına nəzər salanda görürəm ki, onun nəinki biz şans kimi qəbul eləyirik, nəinki bəxti gətirmişlik kimi və yaxud onun üstü sonra görürük ki, ona bir bəlaya çevrilib Natavana və bir ömür içərisində bu qədər bəlaya sinə gəlmək, bu qədər taleyin ona vurduğu zərbələrə sinə gəlmək doğrudan da çox çətindir, çox dözülməzdir. İnsan hərdən düşünəndə heyrət eləyir ki, bir insan necə bu qədər dərdli bir taleyə sahib olub və bu qədər dərdlərin içərisindən necə baş çıxardıb, amma o, bu dərdlərin içərisindən alnı açıq çıxıb ki, ölümündən 190 il sonra da son haqqında danışırıq, yenə xalq sevir, ədəbiyyat müraciət eləyir, kino müraciət eləyir, teatr müraciət eləyir, təsviri sənət adamları onun müraciət eləyirlər və hər kəs öz Natavanını yaratmaq istəyir. Gözəl qeyd elədiniz. Amma ən gözəl Natavanı, məncə Natavan özü öz Natavanını yaradarkən yaradıb. Bəli, bəli. Həm
bir şalı olaraq öz şəhərinə böyük xidmətlər göstərib. İnsanın müxtəlif kimlikləri olur, milli kimlikləri, dini kimliyi olur, peşə kimliyi olur. Natıvan bunların hər birində ibrət olub, mükəmməlliyi nümayiş elətdirib, həm şair kimi, həm öz dilini saflaşdırmaq, həm biraz da savadsız əhaliyə də şeirlər aydın olsun deyə üslubunda dəyişikliklər eləmək, bunu eləyib şeirlə, dini kimliyinə qeyd elədiniz, İmam Rıza ə.səlamın batısının, İmam Hüseyn Kazımın qızının məzarına, Bibi Heybət birinə yol çəkdirib, müxtəlif mərsiyələr yazıb. Özə yaradıcılığından danışanda mərsiyədən onu qeyd eləmək istəyirdim. Orada da şablon yoxdur bu insanda. Məsələn, Kərbəladan söz demək üçün həmişə klassiklər neynir? Təkcə klassiklər yox. İlk ağla gələn Kərbəlanın həmən o faciə baş verən gün səhnədə olan qəhrəmanların dilindən şeirlər yazılır, mərsiyələr yazılır. Natəvan isə Müslümün dilindən yazmışdı. Kufəyə gedib İmam Hüseynə xəbər göndərir elçisi ki, söylə Hüseynə, ey səba, kərb-i bəlaya gəlməsin, gəlsə düşər bu dəştidə, dərd-i bəlaya gəlməsin. Yəni, hər sahədə bu insan millətinə, vətəninə xidmət eləmişdi. Nə qədər mütərəqqi olsa da, öz dəyərlərinə də bağlı idi. Mən hələ də anlaya bilmirəm ki, bu insanlar ona niyə bu qədər agresiv yanaşıblar öz dövrlərində. Hətta Aleksandr Düma da xatirələrində yazır ki, o xəncər əlində deyir, oğlu oturub baxırdı. 5 yaşında uşağa deyir, doğrusu xəncər vermişdi. Natavanın öz övladına münasibətini yazır ki, bu deyir, Qafqaz dəliqanlısı kimi böyüdürdü öz övladlarını. Baxmayaraq ki, özü Aleksandr Düma ilə oturub həm söhbət olacaq səviyyədə, o dövrün qərb dəyərlərinə bələd idi. Təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun, var olun ki, sizə yad edirsiniz. Dəyərli Azərbaycanın şairlərini, yazıcılarını, ömrünü bu millətə həsr eləmiş insanlarını. Mən də təşəkkür edirəm sizə, kanalınıza. Nə qədər ki, şeirimiz, şeiriyyatımız var, o qədər də eşqimiz, şövqümüz olacaq. Və düşünürəm ki, şairlərimiz, şeiriyyatımız hələ bundan sonra da dünyaya gəlməkdə və yazıb yaradmaqda davam edəcəklər. Sizə eşq dolu ömür arzulayırıq. Füzuli Seyyid Əzim Vahidin diyarı budur. Bu ölkə məzhətlər, natəvanlar ölkəsidir.